Həzratovun 7 mərasimindəyik. Vətən müharibəsi qazilərin və şəhid ailələrinin dəstək ictimai birinci sərdir. Oktay Mirəlizadə ilə birlikdəyik. Çox sağ olun, dəyərli qardaşlar. Bu günləri qazi qardaşımızın üzrünə yığışmışıq. Onun ailəsinə, yaxınlarına, ictimai birinci adından rəhmət edirik. Allah məkanı cənnət eləsin. Və bugünkü gündə bizim üzərimizə düşən nə olubsa da Aydın qardaşımızın evini ziyarət eləmişik. Sağlığında araba ehtiyacı var idi. Sağ olsun Süleyman qardaşımız. Onu çatdırıb ona həmin vaxtı. Nə lazım idi sizə bizim ictimai birlik əlindən gələni elədi. Təəssüflər olsun ki, dünyasını dəyişdi. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Ailəsinin başı sağ olsun. Vətən müharibəsi qazidə və şəhid olan ictimai birliyinin Abşeron rayon sədri Cəfərov Süleyman. Deməli, bu gün onu demək istəyirəm ki, Azərbaycan ordusu daha bir zabitini itirdi. Onun ailəsinə başsağlığı verir dərin üzümlər.